Hər vaxtınız xeyirli olsun. Hazır köç yaşa belə bir 3 sotda paket kupçalı 4 otaqlı həyət ev çəkib sizə təqdim edirəm. Yeni Bakı yaşayış kompleksinin arxasında da Masazlı qəsəbəsində ən elit yaşayış kompleksi Yeni Bakı yaşayış kompleksidir. Kompleks daxilində Rus bölməli, Azərbaycan bölməli məktəblər, meydançalar, uşaq əyləncə mərkəzi, bütün növ zəruri yaşayış obyektləri yerləşməkdədir. Evimizin çöl görünüşü bu qaydadadır. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Sahəsi 130 kvadrat metrdir. Yerdən kürsülüdür. Hündür zirzəmisi var. Zirzəmiyə də rahatlıqla əlavə əşyalarınızı yığa bilərsiniz. Həyətyanı sahə bu qaydadadır. Demək olar ki, hər sütunda həyətdə işıqlandırma üçün lampalar quraşdırılıb və işlək vəziyyətdədir. Yön verilib yağış sularının axıntısı üçün trap döşənilib qapının ağzına. Qaz su işığı fasiləsizdir. Mərkəz kanalizasiya var. Deməli, evimizin çöl görünüşü bu qaydadadır, hörmətli izləyicilər. Buradan zirzəmi sahəsini sizə göstərim. Evin təmiri olduqca yaxşıdır və çox bəyənəcəyiniz bir evdir. Çox bəyənəcəyiniz. Yeni Bakı yaşayış kompleksində kom aparatının yeri buradadır. Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində bu evlərdən çoxluca var idi. Hər biri satılıb. Bu isə hazırda bugün satışa çıxan tək evdir. Yəni mövcudda təkcə bu evdir. Bu proyektdə olduqca tələbatın çox olduğu bir evdir, proyektdir. Daxil oluruq evə, hörmətli izləyicilər. 2 metrlik foye mövcuddur. Girişdə baxın, elektrik yuvası, kondisioner xətti üst hissədə və belə bir gözəl təmirlə 4 otaqlı ev. 2 metrlik foyedir. Girişdə sağda yerləşir evin mətbəx sahəsi. Pərdələri quraşdırılıb. Baxın, çox zövqlə həqiqətən də təmir olunub. Tikinti keyfiyyətinə isə heç bir deməli qaranlığı yoxdur. Çünki 40-40 təməl üzərində tikilib. Bu qranit gördüyünüz yerlər monolit betondur. 4 tərəfdən cüt kubiklər və mərtəbənin yekununda beton kəmər atılıb. Davam eləyək, burada yerləşir belə bir yataq otağı. Görürsünüz, burada da kondisioner xətti çəkilib. Hazır vəziyyətdədir belə bir geniş otaq sahəsi. Televizyon xətti çəkilib, pərdələri quraşdırılıb. Deməli, evin qiyməti 145 min manatdır. Bu ərazide torpağın bir sotu minimum 25 min manatdan satılır. Real bazar dəyəri 25-30 mindir. Yəni 25-30 min yaxşı qiymət hesab olunur bu ərazide torpaq üçün. Nəzər alaq ki, bu evin həyətyanı sahəsi 3 sotdur. Elə təkcə hardan baxsaz 70-75 min torpağın qiymətidir təkcə. Bura deməli kollektor sistem burada yığılıb. Niyə 70-75 min olan torpağın dəyəri ilə birlikdə 4 otaqlı ev 145 min manatdır? Çünki bu daha belə deyək, münasib qiymətlə daha əvvəlcədən alınmış torpaqdır və real bazar dəyəri qoyulub bu evlə bağlı. Bu evdən bir dənə satışa çıxacaq misal üçün, o evin qiyməti olacaq 155 min artıq. Bura evin deməli zal hissəsidir, zalın geniş pəncərəsi mövcuddur. Baxın, laminat diagonal vurulub. Bu evin qiyməti 145 min manatdır. Real alıcılara endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.